Deyirəm, sən özünü göstərsən. Yığışdır, telefonunu da yığışdır. Sən məni çəkə bilməzsən. Əlini yığışdır, səndən cazalan yoxdur. Sən də... Sonra. Yerim çəkə bilməzsən. Mənim ixtiyarım olmadan sən burada əlində telefon alıb çəkə bilməzsən. Sana qayram mən. Heç nə. Sana söyrəm. Sana söyrəm. Soyma. Çəkə bilməzsən. Çəkəcəm. Can axı. Səndən soruşmuram. İcazə var yoxsa yox. Təmiz adam. Soruşmalısan. Soruşmalısan. Təmiz adam sən niyə qorxsan? Mən qorxub eləmirəm. Niyə qorxuram? Qorxan Qor- adam belə danışmır. Bəni. Qorxan adam belə danışmır. Bəni deyirsən çəkmə. Ona görə ki, sənin ixtiyarın yoxdur. İxtiyarın yoxdur. Bura gəlsən. Bura gəlsən. Yox. Jurnalistsən. Kimsən sən? Biraz da bətdən çıxır. Biraz da bətdən çıxır. Prezident deyib ki, harada haqsızlıq gördünüz, çəkin bayıldı. Harada nə haqsızlıq görürsən? Hə, çox haqsızlıq. Beş dənə spiriş verirsən Şəkər xəzitəsinə. Mən spiriş verəndə elə, hökumət nə verir, onu da sizə verir. Hökumət beş dənə verir, təbib beş dənə verir. Biraz da bətdən çıxır, səsini xuarı qalxır.